Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Masazır qəsəbəsində, yeni massivdə, tam yaşayışlı bir ərazidə 3 otaqlı yerdən kürsülü bir həyət evimiz satışdadır. Su işığı, qazı, yəni kommunallar qaydasındadır, xətlər çəkilib, əlavə su xətti həyətində var, tamamilə steşka olunub, yerdən kürsülüdür, badvalı da var. Gördüyünüz bu formadadır. 3 otaqdan ibarətdir və bir mətbəx. Sanuzel, sanitar qovşağı təbii ki, darvazadır. Gördüyünüz kimi. Sənəddə çıxarışdır. Evimizin zirzəmisi. Giriş hissəsi belə başlayır, dəhlizdir. Bütün otaqlarda dəhlizə açılır. Proyekt haqqında bir məlumat verim. Girişdə solda mətbəxdir. Gördüyünüz kimi pəncərə, şəbəkə pəncərə öz həyətinə baxır. Sağda birinci otağımız kombi xətlərinə qədər çəkilib hazır vəziyyətdədir. İnşallah öz zövqünüzə uyğun kombini alıb yerləşdirərsiniz. Yəni təmir olunub, qalan işlər yeni alıcının üzərinə düşür. Sanitar qovşağı və belə bir disk otağı da var. Qiyməti 59 min manatdır, çıxarışlı bir daha təkrar edirəm. Reallıq əsnasında endirim olunacaq. Sağ olun, sağlıqla qalın.